Əlahiddə Ümum Qoşun Ordunun xüsusi təyinatlı bölmələri ilə şiddətli soyuqlarda döyüş əməliyyatlarının aparılması mövzusunda taktiki xüsusi təlim keçirilib. Xüsusi təyinatlı qruplar ərazinin maketi üzərində tapşırıqları dəqiqləşdirərək şərti düşmən arxasında taktiki fəaliyyətləri icra edib. Tapşırıqa əsasən qruplarla şərti düşmənin yerləşdiyi yüksəkliyə baskın fəaliyyəti yerinə yetirilib. Bu zaman yaralanan hərbi qulluqçuya çevik şəkildə tibbi yardım göstərildikdən sonra çətin keçilə bilən ərazilər üçün nəzərdə tutulan hərbi daşıma vasitələrinin köməyi ilə yaralının təxliyəsi həyata keçirilib. Soyuq havalarda ərazinin xüsusiyyətlərindən bacarıqla istifadə edərək döyüş əməliyyatlarının aparılması, yaralıların təxliyə edilməsi və qarlı şaxtalı şəraitdə şəxsi heyətin xizək sürmə vərdişlərinin təkmilləşdirildiyi təlimdə qarşıya qoyulan məqsədlərə nail olunub.